Sənət belədir ki, pillə-pillə qalxmaq lazımdır. Bu sənətdə təbii ki, haqsızlıqlar da olur, uğurlar da olur, qələbələr də olur. Mənim ilk qələbəm birinci kursu bitirənə yaxın Azərbaycan Dövlət Akademik Opera Balet Teatrına dəvətli solist olmağımdır. Bu, hər adama qismət olmur. Gənc ifaçı üçün bu çox böyük bir qələbədir. Cəmi 28 yaşım var. Mənim həyatımda ən böyük qələbəm dövlətimə, millətimə layiqli bir insan olmağım, ailəmə layiqli bir övlad olmağım. Bundan böyük mənim üçün qələbə ola bilməz. Ailədə ən böyük övlad mənəm. Valideynlərim deyər ki, sənin atacağın addımlardan bacın, qardaşın həmişə özünə bir dərs çıxaracaqlar. Çalış onlara düzgün yol göstərəsən, yəni onlar sənə baxıb hərəkət eləsinlər. Ona görə də həyatımda hər zaman çalışmışam ki, hər bir addımımda düzgün olum. Qərarlarıma valideynlərim heç bir zaman qarışmayıblar. Bu barədə də müstəqil olmuşam. Hər bir qərarıma çox böyük dəstəklə, anlayışla yanaşıblar. Dəstdən çıxmışdım. Birinci gün idi. Dəstdən çıxdım. Mən gəlmişdim şəkildə. Biz sinif yollaşımda. Necat yanımda. Hı. İndi Kanada'dadır bu Necat. Bu da sonra bir həftə sonra idi. Dəstdən çıxdım. 2016-cı ilin aprel ayı idi. Azərbaycan Dövlət Opera Balet Teatrında dəvətli solist kimi çalışırdım. Ermənilər yenidən təmas xəttində atəşkəsi pozmuşdular. Yenidən diversiyaya yol verirdilər. Bu hadisə məni çox özümdən çıxardı. Əskərlikdən sonra ilk həyatımda yəni baş verən belə bir şey idi ki, yəni yenidən o formanı geyməyə can atırdım. Hərbi komissarlığa müraciət elədim. Dedilər ki, bəli, ola bilsin ki, müharibə oldu. Hazırlıqlı olun. Biz sizi bu yaxın günlərdə çağıra bilərik. Evdəkilərə bu barədə deməmişdim. Və mən gözləməyə başladım. Üstündən haradasa bir 5 gün keçdikdən sonra dedilər ki, bəs heç bir müharibə olmayacaq. Sadəcə iri miqyaslı hərbi təlimlər başlayacaq. Thank you.
Məktəbliydim, 4-cü sinifdə oxuyardım. Bizdə musiqi dərsi idi, müəlliməmiz Rufina Borisova. Biz oxuyarkən saxladı anidən. Soruşdu ki, o kim idi elə möhkəmdən oxuyan. Mən bilirdim ki, bu mənəm, amma səsimi çıxartmadım. Düşündüm ki, yəqin müəllimə əsəbləşəcək. Müəllimə dedi ki, yenidən oxuyun. Yenidən oxuduq, yenidən saxladı bizi. Barmağı ilə mənə işarə elədi ki, sən, gəl bura. Yaxınlaşdım, dedi sabahları valideynin mütləq yanıma gəlsin. Evə getdikdən sonra bu barədə anama dedim. Sərsi gün anam gəldi, müəlliməm anama dedi ki, övladınızın çox gözəl səsi var. Bundan sonra musiqiyə başlamağımda, bu sənəti seçməyimdə bir təkan oldu. Uşaqlıqda anamın bizə ifa elədiyi o milli musiqilərlə, xalq mahnılarla böyümüşəm. Üç il mütəmadə olaraq xanəndəliklə məşğul oldum. Günlərin bir günü atamla üç tenor, Pavarotti, Domingo Carreras, onların dünya turlarına baxırdıq. Atam belə bir cümlə işlətdi ki, gör necə gözəl oxuyurlar. Əsl sənət belə olar. Dünyada ən gözəl sənətlərdən biri opera ifaçılığıdır. Mən də atama fikrimi bildirdim ki, istəyərəm opera ifaçısı olam. Atam dedi ki, yox, məncə bu səndə alınmaz. Atamın belə cavab verməsi mənə təsir elədi. Çünki onların ifasını eşidəndə məni valeh elədi. Çox istədim onlar kimi ifa eləyə bilim. Atamın qohumlarından biri qayıtdı, mənə dedi ki, bu yol yol deyil, bu nə sənətdir, sənə başqa bir sənət lazımdır. Buna cavab olaraq sadəcə güldüm və dedim ki, zaman özü hər şeyi göstərər. Qələbəyə nail olmaq üçün insanın qəlbində bir eşq, hər bir sevgi olmalıdır. Bu sevgi olmasa, insan həyatda çox şeyə nail ola bilməz. Mənim üçün ən böyük sevgim vətənə, millətə, Allaha olan sevgidir. Düşünürəm ki, Allaha olan sevgi ən böyük sevgidir. İnsan öz yolunda Allah ilə olarsa, fəth olunmayacaq bir zirvə yoxdur. ...2019-cu il idi, Akademik Musiqili Teatrın solisti idim. Rusiyanın Bolşoy Teatrından Gənclər Turbasının müdiri Bakıya dinləyişə gəlib. Qərara gəldim, bu dinləyişdə iştirak edeyim. Dinləyişlərdə ifa elədikdən sonra Dmitri Vdovinin marağını cəlb elədi. Məndən soruşdu, Moskvaya ikinci tura gələ bilərsənmi? Mənə lazımdır ki, mən səni o böyük səhnədə ifanı eşidim. İkinci tura yollandım. O möhtəşəm böyük səhnədə ifa elədikdən sonra bəyənildim və final turuna keçirildim. İşə qəbul olundum və Bolşoy Teatrda çalışmağa başladım. Thank you.
özümün də arzuladığım rollar var. Bu rollardan biri Puccini'nin Bohemia operasında Rudolf partiyasıdır. Bu Rudolf partiyası ən sevdiyim partiyalardan biridir. Rudolf özü gənc, romantik, xarakter olaraq mənə yaxın olduğu üçün maraqlı gəlir. Reallıq olaraq mən özümə başqa bir obraza seçəsi oldum. Hərbiçi obrazıdır. Opera ifaçısı, musiqiçi olmağıma baxmayaraq, İkinci Qarabağ müharibəsində döyüşməyi, vətənimizi qorumağı özümə borc bilirdim. Uşaqlığımdan bəri hər zaman yəni bunu ürəyimdə hiss eləmişəm ki, elə bir gün gəlib çıxacaq ki, biz öz qisasımızı mənfur düşməndən alacağıq. Bunu həmişə demişəm, hər daim bildirmişəm öz fikrimi. Toğuz döyüşlərindən sonra çox gərgin, çox əsəbi idim. Sentyabrın 29-u mənə çağırış gəldi. Səhərisi gün bizi hərbi hissəyə apardılar. Mən evdən çıxarkən evdəkilərlə belə sağollaşmadım, halallaşmadım. Mən onlara bircə kəlmə dedim ki, mən ölməyə getmirəm, öldürməyə gedirəm, evə mütləq qayıdacağım. Bedenem erken izoli, seni köyün yarın. Vətənimdir, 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 vətənim. Bizim avtomatik qumbar atan silah manqasıydıq, cəmi 10 nəfər idi. Hara gedirdi, zülmət qaranlıq olurdu, bir-birimizin kəmərindən yapışıb hərəkət edirdik. 10 nəfər bir-birimizdən yəni ayrı düşməyə, möhkəm, o qədər birlik olmuşuq. Onlar mənə təkcə döyüş yoldaşı yox, qardaş oldular. Müharibədə olarkən döyüş yoldaşlarıma musiqiçi olduğumu nə zaman dediyim heç yadıma da belə gəlmir. Amma biləndə ki, mən sənətçiyəm, musiqiçiyəm, hətta mənə dedilər ki, bəs sən nəcə müharibəyə gəlmişsən? Axı, müharibə, döyüş, səhnə adamının yeri deyil. Mən də güldüm onlara, dedim ki, biz hamımız Azərbaycanlı, sənətindən, iş fəaliyyətindən asılı olmayaraq hər bir Azərbaycanlının borcudur ki, öz vətənini, torpağını qorusun, nəyin bahasına olursa olsun. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. 17 yaşım vardı, xorun dinləyişlərinə qatıldım. 2 aydan sonra Elnar xanım dedi ki, Atəş, sənin səsin çox böyük və fərqlidir. Sən mütləq şəkildə solist olmalısan. Bu da mənim üçün bir trampolin oldu. Və hətta indinin özündə mənə xorda oxumağı təklif edirlər. Mən deyəndə ki, mən solist kimi ifa edirəm yalnız. Bu mənim yəni öz seçimim, öz yolumdur. Bizim ailədən müharibəyə tək mən getməmişəm. Dayım oğlu Əhmədov Natiq də döyüşməyə yollanmışdı. İkimiz də eyni hərbi hissədə ayrı-ayrı taburlarda döyüşürdük. Cəbrayıl istiqamətindən Hadrut döyüşlərinə qatılanda
yüksək bir dağ var idi. O dağı aşdıq. Daim oğul həmin dağı bizdən sonra qalxarkən elə o dağda şəhid olmuşdu. Dörd bacının bir qardaşı idi. Bu xəbər mənim üçün çox ağır oldu. Bu xəbəri qəbullanmaq çox çətin idi ki, artıq daim oğlu yoxdur. Amma mən özümü ələ aldım. Biz orada hamımız bu ideyanın, bu fikirlə irəliləyirdik ki, heç bir şəhidimizin qanı yerdə qalmayacaq. Arzum var idi ki, Qarabağımızda azan verim, namaz qılım. Xocalının Sınıqçı kəndini işğaldan azad etdikdən sonra qədim bir Alban kilsəsində azan da verdik, namaz da qıldıq. Çalışırdıq ki, şəhid olsaq bu dünyadan pak köçək. Qarabağ müharibəsindən sonra artıq biz qalib xalqın qalib nümayəndələriyik. Bu müharibə hər kəsə bir cürə təsir elədi. Kiməsə psixoloji təsir elədi. Bu müharibədən sonra mənim də xasiyyətimdə bəzi məqamlar dəyişdi. Əvvəllər haqsızlığa susardım, gülüb keçərdim, düşünərdim ki, hər şeyin bir zamanı var, vaxt gələr, düzələr. İndi əgər bir haqsızlıq görürəmsə, düşünürəm, o dəqiqə qarşısını almaq lazımdır. Haqsızlığa susmaq olmaz. Bütün hərbi hissələr Şuşanı mühasirəyə almışdılar. Xüsusi təyinatlılar Şuşaya daxil olmuşdu. Qızğın döyüşlərdən sonra xəbər gəldi ki, Şuşa alındı. Bu, çox gözlədiyimiz möhtəşəm xəbər idi. Bu deməkdir ki, artıq Qarabağ azaddır. Qarabağ Azərbaycandır. Yaxın dostlarımdan biri Məhərrəm Hüseynov ifalarımı Mədəniyyət Nazirliyinə göndərib. Mənim barəmdə xəbər tutublar ki, mən Bolşoy teatrda gənclər truppasında çalışan ilk Azərbaycanlıyam. Baxmayaraq müharibəyə gəlmişəm, döyüşlərdə iştirak eləmişəm, prezident mükafatına layiq gördülər. Həyatımda ən sevincli hadisələrdən biri olub. Müharibədə ən böyük mükafatım o oldu ki, yaralanmadım, sağ-salamat öz evimə qayıtdım. Hər gün yanımızda minamiot partlayırdı. Sadəcə bir möcüzədir ki, oradan yaralanmadan qayıda bildim. Bu da Allah Tağlanın böyük hədiyəsidir. Müharibədən sonra həyatımın dönüş nöqtələrindən biri dostum, xalq artisti Yusif Eyvazovun mənə zəng eləməsi oldu. Dedi ki, İtaliyada San Carlo teatrında gənclər truppası açılır.
Bu gənclər turbasına dünyanın hər yerindən məşhur müğənnilər həm təhsil alacaq, həm də çalışacaqlar. Məsləhət gördük ki, öz video görüntülərimi göndərim və onlayn dinləyişlərdə iştirak edeyim. Yarışmaya qatıldım. Bir müddət sonra mənə xəbər gəldi ki, dinləyişdən keçdim. Məni Neapolə dəvət elədilər. İtaliyanın San Carlo teatrının gənclər turbasının solisti seçildim. Arzum Avropa səhnələrində Azərbaycanı təmsil eləməkdir. Müharibədəki ən çətin döyüşlərdən biri Ərgünəş dağında oldu. Bizə burada xüsusi təyinatlarımız tərəfindən təhvil verildi. Deyildi ki, nəyin bahasına olursa olsun, dağı qorumalıyıq. Hər gün orada eyni yuxunu görürdüm. Eyni yuxunu görmək mümkün olmayan bir şeydi, amma bunu da mən orada yaşadım. Yuxuda görürdüm ki, qaranlıqdır, meşədir. Yuxuda hər gün yer dəyişimi olurdu. Qaranlıqla yerimizi dəyişirdik, amma gözümü açırdım ki, elə həmən yerdəyik. Əslində, dəyişən bir şey yoxdur. Və bu yuxu məni haradasa bir həftəyə yaxın demək olar ki, təkib elədi. Çox qəribədir ki, müharibə bitdikdən sonra demək olar ki, yuxu görmürəm. Bizim sənətdə uğur da olur, uğursuzluq da, eniş də olur, qələbə də. Hər uğura, hər qələbəyə çatmaq üçün neçə addım atır, neçə pillə qalxırsan. Çətin maniyələrdən keçirsən, sınaqdan sınağa bərkir insan. Ömrün 28-ci ilində yaşadıqlarımın bir qismindən danışdım. Qarşıda uzun bir yol var, sənət yolu. Məqsədim bəlli, istiqamətim irəli. Bu yolda yenə uğur olacaqsa, yenə görüşəcəyi deməkdir. Mənim adım Atəş. Yollara baxmaqdasan ümidli gözlərlə, küləkdən soruşursan oğlundan nə xəbər, məni yola saldığın